Ölkə başçısı İlham Əliyevin sərəncamına əsasən bölgələrdə pambıq sahələri əkilməyə başladı. Fermerlər üçün hər bir şəraitlər yaradılmışdı. Bu sahədə Salyan rayonunun Qarabağlı kəndinin payına da düşdü. Tək Qarabağlı kəndində 357 hektar pambıq sahəsi əkilmişdir. Vaxtı-vaxtında suvarılır, gübrələnir və artıq otlardan təmizlənir. Fermer Qasımov Adil 160 hektar pambıq sahəsi əkmişdir. Aldığımız son məlumata əsasən hər hektara 25-30 sentrel məhsul gözlənir. Fermer Həsənov Yunus isə 50 hektar pambıq sahəsi əkmişdir. Dövlətimizin göstərici tapşırığı ilə 100 hektar pambıq əkmişik və məhsulumuzu hal-hazırda pambıq kollarını kadrlarda görürsünüz. Normal şəkildə gübrələnməsi verilmiş, suvarılması aparılmış, hal-hazırda ikinci suvarmanı aparırıq və bu becərməni axıra qədər bu şəkildə, normal şəkildə başa çatdıra bilsək ki, biz buna çalışırıq, yəqin ki, 25-30 sentinə qədər məhsul götürə biləcəyik. Mən Qasımov Adil Əlişovlu, Salyan rayonu Qarabağ kəndində yaşayıram. Hal-hazırda 160 hektar pambıq sahəsi əkmişik. Hal-hazırda bir dəfə kübrələmə, ikinci suvarma gedir. Fəhlələr hər gündə verilən işin olmasına görə hər axşam çağı öz pullarını alırlar. Öz fikrimizi bildirmək istəyirik ki, buradan biz 25-30 sentiner pambıq almağa söz verirəm.